Freedom, freedom, freedom to Azerbaijan TV. Her gün Kurban amcanın tüm videolarını izliyorum. Azeri Freedom ailesindeyim. Amani, tunataka amani, freedom. Azerbaijan, yaşa yaşa الشعب الأذربيجاني, yaşa Azerbaijan ve كل مواطن أذربيجاني. أذربيجان تعيش الحرية, freedom. Yano Heydar Aliyev. Azerbaijan istiklalını biz alanda biz fikirleşirdik ki Rusya'nın elinden bütün var dövləti kopartacak Azerbaycan halkı için. Bunlar cəhdər həm var dövləti dağıtmalı. Bunun bir hissəsini rüşvət kimi Rusya generallarına paylayırlar. Bir hissəsini də İranın ərimləyinə, birində kimlərə paylayıb özlərinin hökumətlərində. Gələcəkdə bunların hamısı açılacaq, deyiləcək. Bu kimi məsələdən nədir? Biz nə etməliyik? Biz birliyimizi təşkil edib İndiki rejimin hakimiyyətdə qalmasına qarşı qəti mübarizə aparmalıyıq və onun hakimiyyəti uzaqlaşdırmalıyıq. Başqa yoxdur. Biz nə etməliyik? Biz birliyimizi təşkil edib indiki rejimin hakimiyyətdə qalmasına qarşı qəti mübarizə aparmalıyıq və onun hakimiyyəti uzaqlaşdırmalıyıq. Başqa yoxdur. Salam, əsrən vətənilər, dəyəri dostlar, hörmətli xanımlar və bəylər, xoş gördük sizi. Axşamınız və olduğunuzdan xeyir olsun. Dünyanın hər yerinə səpələnmişik. Biri axşamı yaşayır, biri gün ortanı, biri də sübh tezindədir. Biri sübh namazını qılır, biri axşam namazına hazırlaşır. Yazıq millət, yazıq vətən. Amma çox tezliklə bu yazıqlıqdan biz səni xilas edəcəyik. Azər Freedom ailəsi olaraq xeyir olsun bu ailəyə. Dostlar, bugün verişimiz iki hissədən ibarət olacaq. Onun birinci hissəsində biz Babək əskəri ilə, hörmətli dostumuz Babək bəy ilə bu seçki və 9 fevrala hazırlıq mərhələsi 9 fevral günün müzakirə edəcəyik. Siz də qoşulub öz sözlərinizi deyə bilərsiniz, rəylərinizi yaza bilərsiniz. Ondan sonra isə sumqayıtlar hazırlaşın. Yalnız sumqayıtlar zəngirəsini çox xahiş edirəm sizdən. Seçki necə gedir? İndi mən belə deyəndə bəlkə də bəziləriniz mənə qızıb əsəbləşirsiniz ki, nə seçki, rəhmətdir, o seçki var. Yəni, belə deyək də, bu seçki deyilən bu oyunbazlıq nə təhər getir orada? Kəndirbazlar necə oynayırlar? Namizədlər kimlərdir? Üzlərini görmüşsünüz mü? Kampaniya başlanır, başlanmır. Sabahdan deyəsən, kampaniya başlanmalıdır. Ümumiyyətlə, siz sumqayıtlılar necə fikirləşirsiniz? Ey qəhrəman şəhərin övladları. Siz də fikirləşirsiniz, bu rejim bu qaydada seçkilərlə dəyişilə bilərmi? Sumqayıtların həyatı yaxşılaşa bilərmi? Sumqayıt anaları bundan sonra balalarına yemək verəndə, axşamı, axşam yemək verəndə, nə bilim, sabahı gecələrini bəhəndə ki, gənclər öz gələcəklərinə ümidlə baxa biləcəklər. Ümumiyyətlə, Azərbaycan vətəndaşı, Sumqayıtda yaşayanlar, necə hesab edirsiniz? Bu seçki yolu ilə Sumqayıt məhkəmələrindəki, o apellyasiya məhkəməsindəki rüşvət xorluğa sol qoyula bilərmi sizcə? Mən Sumqayıt məhkəməsində dəfələrlə iş aparmışam. Mən Sumqayıt apellyasiya məhkəməsində dəfələrlə iş aparmışam. Həmişə bir şeyin şahid olmuşam, orada məhkəmə yoxdur. Orada bir bazar var, adı Sumqayıt Şəhər Bazarı. Orada bir market var, Sumqayıt Apellyasiya Marketi. Nə bilim, Sumqayıt İqtisadi Talkuşqası. Belədir vəziyyət dostlar. Hətta orada bir dənə inzibati dükan da var. Elitar dükan. Budur vəziyyət. Sumqayıtlar hazırlaşdırlar. İndi səcəzə verin mən hürmətli Babək əskərini dəvət edəyim, bəddabı başlayaq. Babək, xoş gördünüz. Əskər zəifalıs. Axşamınız xeyir, Qurban bəy. Axşamınız xeyir, əziz. Azəri Freedom ailəsi. Hamızı salamlayıram, Qurban bəy. Vəaleyküm salam. Deməli, Babək bəy, bilirsiniz də, izləyirsiniz. Son 5-6 gündür biz çalışırıq ki, ayrı-ayrı şəhərləri qoşaq bu prosesə, bir-bir öyrənək görək, harada vəziyyət necədir. Bakıdan başladıq, Bakı bizi sevindirmədi. Sonra keçdik Gəncəyə, Gəncədən bir balaca fərqli oldu, amma Lənkəran zonası
tanışlığına söz fəallığı ilə seçildi özündən əvvəlkilərə nisbətən. Sizin müşahidələriniz bu seçkidən ağlınız bir şey kəsirmi sizin? Birinci seçkidən başlayaq, sonra niyə Bakıdan az telefonlar gəldi, ya Gəncə ki, mən özüm də efirdə baxıydım, demək olar 2-3 adam, yəni bir anamız telefon açdı, bir 2-3 nəfər də Rusiyada olan, yəni Azərbaycanın içində olmayanlar, yəni bunu belə, bunun üçün də yəni ən tartışmalı mövzu budur. Amma seçkilərdən, doğrusu mən bu günləri təsadüfən bir efiri izlədim, bir seçkiyə kandid olmuş bir siyasətçinin. Mən təəccüb elədim ki, adam bütün bu seçki prosesinin çünki içində olduğu üçün, yəni bu idari baxımından da bu proseslər nə cür gedəcək, dövlət tərəfindən nə işlər görür, necə yanaşırlar Bangida ya seçki məntəqəsində. Yəni nəhayət 2-3 dənə nöqtəyə işarə etsəm elə kifayət edər. Ki, bunlara məsələn deyiblər, saat 18-də kimi siz şəkillərinizi aparız, qoyuz bir yerə, ondan 18-dən, saat 18-dən o tərəfə də biz bunun qapısını qıfırlayacaq, ondan sonra qutarız, yenə sabah gəliriz, o elə bilginə ki, bu Avropada çox üzr istəyirəm, amma misali eyni onu oxşayır, məsələn bir yerlərdə vəhşi heyvanlar saxlayırlar, onu axşam 18-də bağlayırlar, ondan sonra sabah sübh 7-də açırlar, bu gəlir tamaşaçılar bu heyvanlara baxır. Bura haradır? Bunlar orada yerlər ayırıblar, bunlar şəkillərin ora qoyacaqlar. Sonra sübh 8-də qapısını açacaqlar, zaman gəlib orada ona baxacaq. Ha, bu mənim kandidatımdır, bu Azərbaycanı sevərdir, bu Qarabağı azad eləyəcək. Ya filan filan, ondan sonra gecə saat 18-də də yenə qapısını çəkib bağlayacaqlar. Bu seçkiyə gedən özü danışır. Ya bunları oynadırlar, bir banka bunlar pul tökürlər, sonra o, yəni o prosesi aparmaq üçün orada da bunlara 1000 dənə əngəl törədirlər. Mən öz-özümə dəhşətə gəldim, dedim, sən bu adam bunu öz ağzı ilə deyirsə, yəni bu hansı dəyərlərin üstündə bu seçkilərə gedir? Hətta bu adamlar yəni özlərinin ləyaqətlərinə, özlərinin şərafətlərinə şəxsi özü olaraq, yəni elə bir günə ki, məni qonaq çağırmırlar, mən qonaqlığa gedirəm. Bunların ki, yenə ona bənziyir. Ələ bunlar, məsələn, bu seçki prosesi, əsas seçki nədir? Bu anlamları, bu siyasi anlamları qoyaq qırağa. Sənin, yəni bu adam deyir ki, gəlmə də, mən nə cür istəyirəm, özür də bunu keçirdəcəm. Yəni sənin heç özün bir kandid olaraq, bu parlamentə sənin heç bir dəyər, heç səni bir hesaba qoymur. Ya sən bu prosesdə nə gəzirsən? Sən nə cür sabah seçki səni seçənlər əgər seçsə, sən özünü müdafiə edə bilmirsən. Sən yəni özün bu seçki prosesi aparmaq üçün ki, bir siyasi şəxsiyyət olaraq, sən özü müdafiə edə bilmirsən. Sabah bu seçənlər səni seçsə, sən bunların oyların, rəylərin, nə cür müdafiə edəcəksən? Pəs burada alay bir şey yaranır. Mənim düşüncəmdə belədir, bir siyasət bir siyasətçinin tərəfindən əgər irəli ötürürsə, bu ad dəyər, birinci o dəyərlər var da, o dəyərə söykənməsə, o gedər, o adamın siyasəti gedər fəsada düşər olar. Hətta cinayətə düçar olar. Və bunu biz 30 ildə təcrübə eləmişik. Yəni, nəyi göstərmək olar ki, bu nə bir elmə çərçivəsindədir, nə siyasət çərçivəsindədir, nə insani bir çərçivəsindədir, nə bir əxlaq çərçivəsindədir. Bu adam sən özün məclisə kandid olan bir insan, səni bu dolayır uşaq kimi. Və sən kimsən? Mən bu qənaətə gəlirəm, yəni bu adamların özlərinin danışığından bu qənaətə gəlirəm ki, bunlar açıq deməli, yəni bunlar özlərinə dəyər vermirlər, qalsın ki, millət. Niyə? Məncə həmin o yataq dəyərlər var, bir siyasətdə. Bilirsən, siyasətdən bir dənə anlam vardı Azərbaycanda, xüsusilə Şərqidə bu uzaq tarixə getmək, bu 100 ildən bəri ki, bu masonlar
şərqin siyasətin ən azı bizdə bu şərq dünyasında bunlar ki bunu ələ alıblar, bunun bütün strukturun, bunun bütün organizasını alıblar əllərinə və onlar təyin eləyirlər. Bizim millətdə də qayıdıblar, bir anlayış yaradıblar ki, məşhur sözü Güneydə deyirlər, siyasət ata-ana tanımaz. Məsələn, bu prinsiplə, bir prinsiplə Azərbaycan siyasətçisi ki, bunun vətəni işqal olub, dövlətçiliyi işqal olubdur, milləti aşağılanıbdır, mənniyyəti, mənəviyyəti təhqir olub, hətta çönüb nəmnəmə nə olubdur ki, mən onun adını bilmirəm də. Hələ yeni bir elm tapılmayıb ki, Azərbaycanın millətinin özündən çıxardıblar, nəmnəmələ eləyiblər, onun hələ elə bir dairətül marif çıxmayıb ki, ona bir ad qoysun. Nəticəsi nə olur? Nəticəsi göz qabağındadır. Mən onun üçün deyirəm ki, bunun nəticəsi, bu prosesin nəticəsi bu gündən bəllidir. Çünki qabaq da dartış dedik ki, düz bir işi düz bir təfəkkürlə yerinə qoymaq olar. Düz siyasəti bir düz siyasətçi apara bilər. Bir cür işğal olunmuş bir ölkənin bütün bəyək sadaladığım olan bunun bu itkiləri bir siyasətçi buna necə yanaşmalıdır? Həmin o prinsiplə ki, siyasət atana tanır, hələ qoy bir günləri gedək buna, məsələn, bunu eləyək. Mən öz bir şey dəhşətə gəldim ki, o adamların bəy özlərindən bir fikirləri yoxdur, bir düşüncəsi yoxdur, bir fəlsəfəsi yoxdur, bir manifesti yoxdur. Mən gedirəm, nə iş görəcəm, nəyə çatmaq istəyirəm, mən bir siyasətçi kimi bu milləti hara aparmaq istəyirəm. Məsələn, mən deyirəm, mən siyasətçi deyirəm ki, mən deyirəm, mənim partiyam yoxdur. Mən Sıravi Azərbaycanlı kimi danışıram və Sıravi Azərbaycanlı kimi də bunlara şey eləyirəm, diqqət eləyirəm də, mənim bu, nə deyərlər, deputatım kim olacaq? Mən Azərbaycan milləti dönür baxır. Mən deyirəm ki, sən bir siyasətçi olaraq, sənin heç bir gediş yolun hara çatacaq, hara aparıb çıxardacaqsan, sən buna heç bir açıqlama vermişsən. Deyir ki, boykot eləyirsən həmin şeyi, eləməyirsən həmin şeyi. Mən öz-özümə içəlli başıma çırpıydım. Mən deyidim ki, bu oğlan ən azı geçsin, qonşularında gedən prosesləri oxusun. 50 ilin için, nəhayət 100 ilin için. Əgər sən siyasətə bu prinsiplərlə yaraşıysansa, sən heç bilmirsən, hara gəlibsən. Nəhayət odur, burada 3 dənə şey arada var, bəy. Azərbaycan bu parlament... 3 dənə şey keçməmişdən öncə bir yersiz bir görsənsə də sual verir, Babək bəy. Buyur. Sizcə bu İranda seçkilər demokratikdir, yoxsa Azərbaycanda? Nisbətən də olsa, harada demokratik seçki seçilir? Yox da, bəy, mən bu suala gəlib, onu mən açıqlayam ki, orada seçki nəzür gedir, Azərbaycanda siz məndən yaxşı bilirsiniz. Orada sən, ora ad yazırlar, ona deyirlər, bunları seçir. Eyni politbüro kimi, SSR zamanı. İranda? Adları yazırlar. İranda mı? Bəli. Birinci məclisin çıx, birinci məclisin inqilabdan sonra oldu, birinci məclisi çıxır. Onu da yarımçılıq, o birincidə seçilmişdir, onları da vurdular, təpiklədilər, çıxartdılar. Yox, bunları seçin, yoxsa bunlardan seçin? Bunlardan seçir. Bu seçki özü demokratikdir, yoxsa yox o bunlardan seçəndə? Abi bunların hamısı bir adamda axı. Yox, hər halda seçmə hüququ verilir insanlara, da vətəndaşlara. Sən siyasi iradın yoxdur ki. Məsələn, bir cür deyirik, babam Heydər Əliyevdir, anam Mehriban Əliyevdir, onunla yezləm İlham Əliyevdir. Bura hamısı bir şeydir də. Bu, yəni orada bir adamın şəxsi, siyasi bir iradəsi yoxdur ki, bir təfəkkürü yoxdur ki, seçki biz üçün
İndi mən ona bir şey deyəcəm ki, tam belə ora gələcəm. Nə demək istəyirəm? Seçki bizə tezdir. Əsas seçki mövzusu. Bax bu kəlmələr, bu dəyərlər var ha. Bu dəyəri biz özümüz qazanmamışıq. Bunun mənası yoxdur bizdə. Bilirsiniz bə, bir şeyi siz gələk özünüz qazanırsınız, onun yerinə qoymanda siz biləz. Bilirsiniz, mənim nəzərim biraz anarşist gələk. Bəli, mən dünyanın gedən proseslərin, siyasətin və qərbidə gedən siyasi, ən azı siyasi prosesi izləmişəm. Mən biz özümlə aparıb müqayisə eləmişəm, tək, özüm. Düşünmüşəm ki, nəysə bir yerdə bir şey düz oturmur yerində. Misal olaraq, Heydər Əliyev də deyir ki, mən qanunu seçkilərdən seçilmişəm, Azərbaycanda demokrasiya vardı, Azərbaycanda məsələn palana son miting icazəsi veriyəm, filanı filan, mətbuat vardı filanı. Amma bunların hamısı kontrol olunmuşdu, çünki bu doğrudan demokratik bir sistem olsaydı, hətmən o sistem cavab verərdi. Qaydaya mən əsli sözü, 3 dənə orada, yəni deyirəm ki, ora listi yazırlar, məsələn, Əli, Həsən, Namik, Vəli. Bu Əli, Həsən, Namik, Vəlinin hamısının bir fikri vardı. Yəni, Amerika açıq, Amerikaya münasibətin nədir? Bir şeydir. Daxili siyasiyyətə münasibətin nədir? Həmin baxışdır. Onun mədəniyyətə münasibətin nədir? Həmin baxış. Hamısı bir düşünür. Heç bir fərqi yoxdur. Belə idarə olur. Belə də seçilirlər. Azərbaycanda da ki, siz məndən yaxşı özü şahidsiniz. Amma 3 dənə şey var burada. Baykot eləyənlər, aktiv baykot eləyənlər, seçkiyə gedənlər. Mövzu budur da, bu seçkinin əsli teması. Deməli, belə də de, baykot. Aktiv baykot. Aktiv baykot. Faal baykot da. Bir də seçkiyə gedənlər. Bir də seçkiyə gedənlər. Bəli. Bu bunların bir fərqləri yavaş-yavaş izləyin. Baykot belə də aktiv dəyəri deməli baykot, passiv baykot. Yox. Aktiv baykot sizin nəzəriyinizdə. Yox, deyirəm aktiv baykot biz deyəndir. Bunun əksi passiv baykotdur. O nə deməkdir passiv baykot? O əsas passiv baykotda da. O pasiv baykotlar. Mən İranda məsələn pasiv baykot idim. Mən məsələn heç vaxt rəy vermədim. Amma əleyhinə də danışmadım. O baykot eləyən elə onun özüdür. Seçkiyə gedən də içində cahili var. Kabab iynə gedən vardı. Bu iki halətdən xaric deyil. Bu iki halətdən. Orada nə Azərbaycan var, nə Qarabağın azadçılığı bir ideyası var. Nə Azərbaycanda sosial vəziyyətin yaxşılaşmağı, Azərbaycan insanının insan kimi yaşamaq ideyası var. Bura heç bir hamısından tam kənar. Nə demokrasiya mübarizədən bir düşüncə hakimdir. Mən gediyəm deyim. Çünki hələ birinci hissəndə demokratik davranmıyor bu prosesdə, bu seçkini aparan. Ona görə bir şey, 3 dənə cibhə var. Baykot, seçkiyə gedən aktiv baykot. Biz baxa görəcə Azərbaycan millətinə bunun hansı xeyir verə bilər? Bizim, amma əslində bu ikidən birindən biraz yetərlicə danışdıq. İndi keçək ikincisinə, öbürsü o baykot ki, mütləq baykota gedibdir. Partiya olaraq, bir insan bir fərd olaraq, o partiya olaraq sən baykota gedirsən, qabağa bir şey qoymalısan. Mən baykot eləyirəm, bir partiyam və özümdə deyirsən ki, ana partiyam, birinciyam. Ya baykot elədim, dalı nə olacaq? O aralığa bir şey qoymalısan topluma. Bu günə kimi mən eşitməmişəm, aralığa bir şey qoyulmayıbdır. İndi bir dənə vardı, bir fikir vardı, siz tərəfdən irəli sürülübdü. Biz bunu istərdik ki, bir yerdə biraz dartışaq. Siz aktiv baykotu... Tartışmamışdan qabaq, baba, icazə verir, mən tamaşaçılara bir şey izah eləyim. Çox xahiş edirəm, özür istəyirəm sizdən.
Fikiriz yaddan çatmayın, qeyd edin, yaddan çıxmasın. Əslən vətənlər, dostlar, diqqətlə qulaq asın. Bugün çalışacaq ki, siyasi marifləndirmə istiqamətində nələrsə deyək sizlərə. Tək siyasətdə yox, ümumiyyətlə, insan həyatının bütün sahələrində. İnsan niyyətsiz, məqsədsiz, motivsiz heç bir addım atmır. İnsan, Allahın aqil-i muxtar yaratdığı insan niyyətsiz, məqsədsiz və motivsiz heç bir addım atmır. Bu üç şey nəzərdə tutulmadan addım atanlar yalnız dəlillər və affiq vəziyyətində, yəni etdiyi hərəkəti dərk edə bilmək imkanında olmayan insanlardır. Bunun da müxtəlif səbəbləri var. O patoloji affiq deyirlər, fiziki affiq deyirlər. İnsan elə hala düşür ki, psixoloji baxımdan törətdiyi cinayəti mənasını anlamır, etdiyi əməlləri başa düşmür, bilmir. Söhbət, bizim söhbətimiz bugün normal insanlardan gedir və siyasətdən gedir. Siyasətdə təsadüfi heç də yoxdur. Heç nə. Qətiyyən. Siyasətdə ha. Yəni, ola bilsin ki, cəmiyyətdə əvvəlcədən hazırlanmamış kortan bir nəsə bir hadisə olsun, o Ərəb baharında deyirdilər, hətta oranın özü belə təsadüfcə deyil. Hamısı əvvəlcədən düşünülmüş, hazırlanmış məsələlərdir. Amma belə deyək də, indi dostmuş Babək müəllimdən söhbət edirik. Bizdən Bakıda məlumat gəlir ki, bir nəfər çıxıb özünü 9 mərtəbənin üstündən atıb, Qışqan da göydə deyibdir ki, İlham Əliyevə ölüm, Qurban Məmmədova da ölüm, çünki Qurban Məmmədov bugünə qədər niyə xalqı qaldırıb, bu rejimi yıxmayıb. Bu bizim üçün, Babək bəylə mənim üçün gözlənilməz bir hadisədir. Eşitdik və biz bu hadisə ilə bağlı nə addım atacaqsa, nə söz deyəcəksə, mütləq müəyyən bir niyyətlə, məqsədlə, bir motivlə bunu edəcəyik. Diqqətlə fikir verin, təkrar edirəm, siyasətdə niyyətsiz, məqsədsiz, motivsiz hərəkət addım yoxdur, qətiyyən. Ona görə də bir sual vermək lazımdır. Seçkiyə gedənlərin niyyəti nədir? Məqsədləri nədir? Motiv nədir? Onları, yəni motivdən, yəni onları insanı və ya digər hərəkət etməyə sövq edən, yönəldən daxili hisslər, duyğular, düşüncələrin məcmuyuna motiv deyilir. Yəni insanı müəyyən hərəkəti etməyə yönəldir, məcbur edir. Bu motivdir. Məqsəd nədir? İnsan nəyə nail olmaq istəyir? Konkret nə əldə eləmək istəyir? Məqsədi nədir onun? Niyyət atdığı addımın nəticəsində nələr baş verəcək? Nəyə xidmət edəcək? Bunun bu hərəkəti hansı məqsədlərə xidmət edir? Bütün bunları mütləq öyrənmək lazımdır. İndi sual ortağa çıxır ki, seçkiyə gedənlərin məqsədi nədir? Motivlərin bəlkə də başa düşmək olar. Müxtəlif orada özünü təsdiq, təcrübə toplanmaq, bəlkə də bu dəfə nə bilim, imkan verdilər və s. və s. min cür düşüncə ola bilər. Amma deyək ki, artıq o motivlər insanı gətdi hərəkətə, konkret addım atıldı. İnsan düşünməlidir ki, mən bu addım atıram, nəyə nail olacaq? Mənim məqsədim nədir? Sual belədir. Sizcə seçkiyə gedənlərin məqsədi nədir? Nəyə nail ola bilərlər? Boykot edirik deyib, evdə oturub, hakimiyyətin özbaşınalığına qarşı heç bir müqavimət göstərməyənlərin məqsədləri nədir? Niyyətləri nədir? Bunları
bu addım atmağa yönelden motiv nədir? Nəyə nail ola bilərlər? Bu kör təbii pasiv boykotla və bizim təklif etdiyimiz ki, ey insanlar, qalxın ayağa, əl-ələ verin, 9 fevralda bu rejimə son qoyaq. Bizim məqsədimiz, niyyətimiz nədir sizcə? Siz necə başa düşürsünüz? Siz bu söhbət pəncərəsində bu barədə yazışı müzakirə edin. Söz Babək bəy sizdə. Buyurun, davam edin. Qurban bəy, boykot eləyənlərdən birinci başlayaq. Boykot eləyib, amma bir hərəkət eləmir. Bir yerdə ki, bir məmləkətin gələk Azərbaycanı nəzərə alaq da, mən bir siyasətçi partiyam var, özdə iddialıyam. Mən hətta normal ölkələrdə də, inkişaf etmiş ölkələrdə də, qoyaq Avropada da, adam məsələn Norveç kimi ölkədə, Alman kimi ölkədə, Fransa kimi ölkədə hər şey öz yerindədir. Bir siyasi partiya hər şeyə bunun münasibəti var. Bax istəyir Əfqanistana gedən münasibət var, istəyir Libiyaya gedən münasibət var, istəyir içində nə bilim sərmayə yatırılan münasibəti var, istəyir maliyyət çoxala münasibət var, azalan münasibət, hər şeyə münasibəti var. Bir siyasətçi olaraq mı? Bu bir dənə ana xəddi. Yəni sən bundan qaçamazsan. Ya qaç, get ki, öz işinlə məşğul ol. Amma yəni hər şey öz sahəsində də eyni buna bənzər ki, bir adam düşdürüldü, iynə vurandı. Amma mərizlər gəlir, bu iynə vurmur. Bu nəcür ola bilər? Ya getkinə başqası gəlsin, bu işi qabağa aparsın, ya işi görür. Eyni buna bilər, çox sadədir. Mənim həm vətənlərim, əzizlər, sadə elementləri qoyuz qabağıza, nəticə çıxardır. Belə çox sadədir. Bəy, Azərbaycan kimi bir ölkə, altı üstü qaynayır. Bu güneyində gedən proseslər, Rusiyada gedən proseslər 20% torpağı işğal olubdur və hakimiyyət yoxdur. Yəni bunu bütün efirlərdə deyirlər, olan problemlərdə, hərbidə problem, təhsildə problem, yəni bütün zaviyyələrdə, bütün küncələrdə problem. Bir cür mühüm bir seçki gedir Azərbaycan güya ki, dövlətçiliyində. Böyük bir institut olan bunun parlamentinin bir şəkil tapmağı üçün böyük bir proses gedir. Yəni, nə mənə seçki gedir. Mən boykot eləyirəm, amma heç nəzərimdə yoxdur. Özüm də iddiada olan birinci partiyam. Bu, niyə eləmir bunu? Bu, hamı üçün sual olmalıdır. Mən də düşünürəm ki, niyə boykot eləyibsən, amma sənin irəli sürməyə, bir ilə problemi olan, qlobal problemi olan Azərbaycan adında bir ölkə, hələ Azəri Freedom'da gedən açıqlamalı qoyaq kənara. Azəri Freedom məsələni çox təhlükəli görür. Azəri Freedom Azərbaycanın dövlətçinin itməyini görür və filan filan. Mən deyirəm ki, bu vakit eləyən həmin o seçki keçirdənlə söhbətləşib. Nəyi söhbətləşibdir? Siz baxsınız, özünüz də bilirsiniz, neçə dəfə də müxtəlif adamlar bu efirdə bu məsələni irəli ötürüblər. Azərbaycanda olan hakimiyyət əslində heç istəmir seçkiyə bir adam gəlsin. Belə bir mövzu çox hallanıbdır. Bax, bu neçə efirlərdə. Deyir, ya Azərbaycan parlamentində gedib oturan cəmaata deyib ki, bura nəyə gəlirsiniz? Gələsinizə gəlməyəsiniz, mən pılımı verib ki, seçilmişəm. Yəni, bunu mən özümdən uydurmayam da, bu belədir. Həmin o, Azərbaycan vücud, Azərbaycan cəmiyyəti qaynayır. Cəmiyyət bu vəziyyətdən razı deyir. Nə mənə bərabər bunun qabağına yazırız, bohran yaşayır Azərbaycan hakimiyyəti. Ha, bu bir dənədir. Hakimiyyət yox, məncə Azərbaycan cəmiyyəti bütövlükdə bu dəqiqə böhran içindədir. Bəli, biz siyasi institutun danışırıq da, Azərbaycan hakimiyyəti bohran yaşayır. Bərabər oldu, bohran yaşayır. Bu bohranı Azərbaycan hakimiyyəti istəyir kontrol eləyə. Gənə nə mənədir, o manipulasiyon gedir. Bu ana partay ki, Azərbaycan insanının zeynində mühüm demək olar, məsələn, bir cür geniş güya ki, yer açıbdır və vardır keçmişinə görə. Bu cür boykot eləməklə
bu cəmiyyəti susturur, bu milləti, bu millət dayanı gözətləmək pozisyonunda. Çünki bu, bilirsiniz, hesab edirsiniz ki, bu partiya gəlirdi, aktiv baykota siyasətinə keçirdi. Nəticə tam başqa olardı. Qaydayam ona, Bakıdan bir 500 nəfər adam telefona çağırdı. Çünki təsiri vardı prosesə. Orada hakimiyyət istəmir cavab gəlsin seçkiyə, aktiv olsun. Burada da bu, bunun rolu budur, fəqət budur. Alay bir motivi yoxdur bunun, bu baykot eləməyə. Hakimiyyətlə bərabər Azərbaycan millətini pasifləşdirmə. Çünki gitsə də onu çox ağartmır. Fəqət opozisyonu tutur ki, cəmaat hələ güdür, görək ki, Əli Kərimli nə deyəcək məsələn. Bir variantı, ikinci variantıdır. Bəli, bunlar elə bu Azərbaycan güya milli hakimiyyətin komandaları elə bunlar. Bu dəfə mən gedəcəm, sən dayan. Sonra sən məni yamanlayacaqsan. Ondan sonra sən qalacaqsan, mən cəmaatı bununla məşğul eləmə. Gəliblər 26 il sonraya gəlib çatmışıq. Bunların motivi budur. Mənim alayıb şey zeynimə gəlmir. O adam ki, seçkiyə yedi. Azərbaycanda seçkiyə gedən partiyalarında özlərinin nə bir siyasətçi olaraq, bir məsələn, Azərbaycanda gedən iqtisadiyyata bir nəzərləri yoxdur. Azərbaycanda gedən siyasətdə bir manifestləri yoxdur. Məsələn, mən səni, bu manifest yəndəmə, mənim siyasi fəlsəfəm. Mən səni bir siyasi fəlsəfə ilə gedirəm bu seçkilərə, və əgər seçkini ustam, bu şeyləri qoyacam hakimiyyətin qabağında və əgər seçkini utuzursam, mən seçkinin səhərisi neyinəyəcəm? Heç zat yoxdur. Arada heç zat yoxdur. Yerdə nə qalır? Yerdə bunun motivi, məqsədi bir şeydir. Bunun motivi budur ki, Azərbaycan səhnə siyasına gəlsin, parlament kimi bir institut ki vardır, orada otursun, Azərbaycan siyasi tarixinə düşsün, yaxşı bir gəliri olsun. Bunu maraqlandıran bunun şəxsi maraqlarıdır. Yəni, bu boyda Azərbaycan bəyənləri dedi ki, olan belə problemlər bu məmləkət, bunun insanı yaşayırsa, bunun seçkini gedib getməməklə bunu həll eləyə də bilməz. Çünki biz dedik ki, hakimiyyət boğran yaşayırsa, sən dərin dəyişikliklərə bir siyasətçi kimi planın olmalıdır, manifestin olmalıdır. Mən səni buradan götürəcəm, belə aparacam, filan yerdə sən dayanacaqsan. Ola bilər siz buna çatmıyasınız, bu prosesi siz müvəffəq olmayasınız, yerinə yetirəsiniz. Amma sən bu millətin düşüncəsində, yaddaşında bir manifest, bir siyasət yolu, bir siyasi həyat yolun toxumun əkdüz. Gözəl. Mozu budur. İndi görək ki, bu seçkiyə gedən bəyoğlan bu prosesi gedib qatışıb, belə şeylər vardır bunun platformunda. Bunun izahatlarında belə şey varmı? Danışığında, müsahibələrində, xalqa irayə verməyində varmı? Məncə deyirəm, yox. Mən ki, eşitməmişəm, görməmişəm. Yüzlərlə bunların mən müsahibələrinə də baxmışam. Hələ mən son, məsələn, 8-9 ayda da heç onlara əməlli baxmayamdır. Çünki haçan açmışam, həmən söhbət ediblər. İndi gələs sizin söhbətcə, sonra onu danışarıq ki, inqilab sözü biz işlətmiyoruz. Yəni, Azərbaycanda bütün dəyişiklik. Nazirlik hərəkatının davamı. Dəyişiklik. Azərbaycanda dərin dəyişiklik olmadı. Yəni, struktur bütün dəyişməlidir, ona keçərik. Qurban, bizim cəmaatda bəzi çaşqınlıq yararıb fikirlərində. Biz istəyirəm bunu, mən sizə sual kimi verim. Bu vacibdir ki, bunu siz cavablayasınız. Üçündürsə, siz aktiv baykot siyasətini yürüyürsünüz. Və cəmaatı çağırırsınız ki, 9 fevral,
gəlsinlər saat 17-dən sonraya seçim məntəqəsində və mən görəcəm ki, nə qədər adam gəlib bu telefonlardan, siz öz nəticələri alacaqsınız. Yəni siz orada tələb eləyəsiniz ki, bu seçki dəyər və o sandıqlardan, o seçki proseslə bir Azərbaycan toplumu olaraq münasibətinizi göstərəsiniz. Bəzi insanlarımızda başlayırız. Bizə təsəvvür var ki, Qurban bəy nəyə dayanıb? Hansı insani resursa dayanır ki, belə bir aktı, yəni belə bir prosesi cəmaata irəli sürür? Nəyə dayanır? Mütməindir ki, məsələn, belə düşünür Azərbaycan milləti ki, məsələn, və təbiidir də düşünmək. Yəni, məsələn, mən əgər mən belə fikirləşirəm Azərbaycan milləti olaraq, Qurban bəy 50 min adamı Azərbaycanın içində insanı resursu vardı. Və hətta bunları birbəbir adları ilə tanıyır. Hə? Sonra bu 50 mini o axşam saat 17-də ötürür küçələrə. Çünki bu insanları ad ba ad tanıyırsa, bunlara deyir ki, siz bir gecə müqavimət edirsiniz. Bütün əgər çətinliklərdə irəli gəlsə. Bəli, indi mən bilirəm ki, əgər o 50 min bir gecə müqavimət eləsə, bir gecə, səhərə ki müqavimət eləsə, olacaq sabah 100 min. Əgər 100 min bir gün müqavimət eləsə, səhərsi olacaq 250 min. Əgər 3 gün müqavimət eləyəcək, həftənin sözü olacaq 1 milyon. 1 milyon. İndi sual budur. Və bu, bunu, mən demirəm, bunu siyasət deyil, siyasi təcrübə deyil. Ki, eyni siyasət də riyaziyyat kimi də, Qurban bəy. 2 əlavə, 2 4-dür. Yəni, mən ki, bu teydatları bizi sıraladım, bu gücüdür. İndi bu sual, bu sualın ətrafında siz biraz açıqlama versiniz, yaxşı olardı. Baş üstə, baş üstə. Çox vacib sualdır və Babək bəy, bu sualı son vaxtlar çoxları verir mənə, dostlar, ki, nəyə arxayınsan. Hətta o gün biri deyir ki, əvvəl, vəyin və deyirsən, 9 fevraldə cəmağa çıxmasa nə olacaq? Deyirəm, heç nə olmayacaq, nə olacaq ki? Cəmağa çıxmayacaq, heç nə olmayacaq. Mən o qarışqa kimi öz səhvimi bildirirəm, öz mövqeyimi deyirəm. Sizin bu ayaqları o baykot edənlər, etməyənlərlə bağlı danışanda, iştirak edənlərlə bağlı danışanda gözəl bir söz deyirsiniz ki, ən azı bu addım atmaq lazımdır. Nəticəsi oldu olmadı, bir nümunə olsun görsənsin ki, cəmiyyət bilsin ki, belə bir şey oldu. Gələcək nəsillər bunu davam elətdirsinlər, bunun üstündə inkişaf elətdirsinlər prosesi. Son vaxtlar bəzi bizim gənc bloger dostlarımız, bəzi gənc siyasətçilərin bu proseslərdə yeni qoşulan, yeni ayılıb, ya da yeni ayılan adamlar ki var, birdən-birə qoşulurlar prosesə və sonra çox belə sürətlə də ruhdan düşdülər və yoxa çıxdılar bəziləri. Hər şey bu fikir çıxmaz, bu xalqdan nə bilim, nə xeyri var, bu belə arqumentlərlə aradan çıxdılar. Təbii ki, bunların arasında hakimiyyət tərəfindən bu piyasaya belə deyək, bu bazara, ola bu şey bazar kimi baxırlar, sürülən adamlar da var. Mən o səmimi olaraq öz hesabına, vətənpərvərlik hisslərindən duayı ortağa çıxanları deyirəm. O gün bir nəfərlə danışıram, belə mənə mesajlar göndərib, xalqdan gəlirlənir. Bəbəfi, ondan soruşdum ki, sən özün nə vaxt qoşulmuşsan bu prosesə? 40-dan yuxarı yaşın var. 3 illər dişləyirsən. Bu prosesə nə vaxt qoşulmuşsan? Deyir, 3-4 aydır. Dürüm yaxşı, sən əgər 27 ildən sonra ayrılmışsansa, ali savadlı adam, hər cür qabiliyyətin, imkanın, sən bu başqasından niyə deyirsən onda? Deyirəm, sənə bu 3-4 ay deyirsən ayrılmış ama bu son 3-4 ayda ayrılmağa məcbur eləyən nə oldu deyirsiniz? Deyir ki, siz şəxsən, bir dostum deyə mənə dedi ki, belə bir adam var, otur, bax, Azərfidim, mən seni tanımırdım. Ola bilsin ki, keçmişdə kim onusu deyə bilmərəm, amma mən etiraf elədim, deyəliyim ki, mən seni tanımırdım.
Baxandan sonra silkələdiniz məni, mən başladım qoşulan bu prosesdə, amma ətrafımda bir adamı da inandıra bilmədim. Deyirəm, yaxşı, onda bəs mən sizlə fiziki təmasda olmaya, üzbəüz gəlməyə, bəs siz necə mənə baxmaqla ayıldınız? Bir ayıldım da, baxdım, inandım sizə. Dediklərinizi, sabahda adamı dediklərinizi məntiq gördüm, axtardım, tapdım, başqaları müqayisə elədim, keçmişi zor gəldim, nə elədim? Deyirəm, indi necə ki, sən mənə baxıb inanmışsan. Deməli, mən sən inandıra bilmişəm da, danışığımla, məntiqimlə, müəyyən davranışlarımla. Deməli, əgər sən özündən başqa bir adamı bu şeyə qoşa bilməmsənsə, sən mən atdığım adımları ata bilməmsən. Sən mənimki kimi inandıra bilməmsən. Deməli, nə eləmək lazımdır? Cəhd eləmək lazımdır, davam eləmək lazımdır. Bay bəy bəy, o qədər vacib sual verdiniz ki, bugün çox adam bu qoşulanların əksəriyyət elə bilir ki, 27 yuxuya gedib, xalqı heydərizmin zaynağında sahibsiz, tam sahibsiz buraxıb, ona imkan verirsən ki, nə istəyib xalqdan eləsin, 27 ildən sonra hopparsın ortağa ki, mən varam, açdım bir dənə tez YouTube-da bir dənə kanal, salam əleyküm, İlham dədəsi belə, Mehtiban anası belə söydü, bəs də bitərdi. Söyləyir, xalq nələmə dayağı. Burada bir çox nüanslar var. Əvvəla, etiraf edəmək lazımdır ki, hələ də Azərbaycan əhalisinin 90%, bəlkə 99% bəlkə də Azərfirdin xəbərsizdir. Biz sənlə danışırıq burada. Sən o, Louvre-da bir Mona Lisa var, şəkil. Mona Lisa. O Mona Lisa, necə ki, Louvre-da sərgilənir, o bir sənət əsəridir. Cəmaq gedir, o baxırlar, seyr edirlər, yayırlar şəkilləri və s. haqqında məqalələr yazılır, nə bilim, təqqatlar aparılır. Təsəvvə edin ki, o Mona Lisa-nı götürürlər divardan, qoyurlar zirzəmidə bir yeşin içərisində. O yeşikdə, zirzəmidə, yeşin içində olan Mona Lisa, o şəkil artıq inventar sayılır. Sənə təsərə sayılmır. Çünki görsən mi? Bunu bir tanıdan görə bilən yoxdur. Biz burada, bəbəbə, sizlə qızıl xırdalasaq da, bu millətin qurtuluşu üçün, azadlığı üçün ən vacib mesajları versək də, əgər bizi dinləyən yoxdursa, bizim bu ideyalarımız, bizim bu söhbətlərimiz xalqa çatmırsa, bunun heç bir nəticəsi ola bilməz. Və mən də fərqindəyəm ki, siz deyən kimi mənim Azərbaycanda 50 min adamım yoxdur. Heç 5 mində adba tanıdığım adam yoxdur. Heç 100 nəfər də adamım yoxdur mənim. Ona görə yox ki, ha, mənim bu apardığım bu işi Azərbaycan xalqı dəstəkləmir, güya bizim bu ideyaları xalq bəyənmir, ona görə yox. Sadəcə ona görə ki, mən özümə adam yığmaq fikrində deyiləm. Mən siyasi partiya qurmuram, siyasi hakimiyyət niyyətim yoxdur deyə, konkret adamları toplamağa mənim ehtiyacım yoxdur. Mənim tədbiq etdiyim metod, Babək bəy, biraz yekəxana çıxmasın, barqazı çıxmasın, bugün nə qədər siyasi mübarizələr tarixində olmayan bir metoddur. Ona görə rəqiblər hamısı çaşıqbaş qalırlar ki, bu kim nə istəyir axı, bu nəyə nəmək istəyir? Nə rejim? Nə də rejimin müxalifətdəki uzantıları hələ bugünə də anlamayıblar ki, bu adam nə istəyir axı? Mənim haqqımda görürsünüz da, ağızlarını yəni danışırlar. Söyüş, təhqiq, yalan, böhtan. Bir dənə də fakt yoxdur, subut yoxdur danışmağa. Buyur, nəsə demək istəyirsiniz? Bir dənə, bura kimin aydındır mənim üçün, bir şey misal gətirəcəm. Çünki mən bu axşam istəyirəm bir şeyə başqa cür baxam. Qurban bəy, bir dənə adam, bir dənə Ağdam yolunda gedən bir güləşçi, ermənilər girovu tuturlar, onun qısa bir filmi vardı YouTube-də. Qurban bəy, ona bir həftədə niyə 600 min adam baxıb? Sizə fərdir. İstəyirsiniz, mən bugünkü verilişə elə bir dənə başlıq qoyum ki, 1 milyon baxsın.
Yok bir şey ben istiyorum. Ben bir şey istiyorum diye. Bu Ama sesiye. o mevzu. Milletin imumi bir derdi değil, bir maraklı mevzudu. İnsan hakikaten böyle yaratılıptı. Ona göre bakırlar. Bir kahramanlık senlenmesidir. Halk özünü tanımak istiyoruz, kahraman ihtiyacı var. Duygusal olarak böyle şeylere ihtiyacı var halkın. Ben isterim ki bu gece biz sizin telefonunuzu alacak kısa kısa gece bir kişiyi Buyurun. danışarca şayet olabilir ki Vaktimizi al galiba, yoksa bugün de Sumgaytların hakkına girmeyeyim. ben misal olarak onu getirdim bir şey. Ben sizi özüme taraf mukabil seçende menzurum Azerbaycan halkıdır. Hususiyle de onun elitesidir. Siyasi, incesanat her şey. Menzurum olar, o tabakadır. Bey, eğer bir tane kaçkına bir tane ciro etmişe 600 bin adam bakırsa bu millet ve onun elitesi özüne sual vermelidir. Niye? Bu benim dikkatimi celp eledi. Nedir geziye? Ben deyirəm ki, hakimiyet böhran yaşayır. Toplum kaynayır ama bir ittifak düşmür. Niye? Ben deyirəm ki, bu 100 ildə ən azı bu Sovet dövrü və bu xüsusilə Heydər Əliyevin 60 illik hakimiyyəti bu milləti şəkilsiz eləyib. Bu millətin şəkli yoxdur. Yəni nə mənə? Bu yəni istəsən ki böyük bir dəyişiklik olur. Onun adını qoyursunuz inqilab ya Azəri Freedom'un siyasi prosesi adın nə qoyursunuz? Bu istəyir bütün bir şeyi dəyişə. Bu bir cürdür ki bu nə cür başlanmalıdır? Nə cür bir dövlət yaratmaq istəyir? Bunu necə aparacaq? Burada biz bu suallar yanarıq məncə. Çünki mən bu Ciro 70'in filminə baxandan sonra da bu Roya'dır, Mənəftizat'dır. O zamanlar bir şey deydim. Hə də bir cür de insanlar, toplumlar, toplum ümumiyyətcə 99% şeydə ki prosesi bir cür ciddi aktiv siyasətçilər kimi qarışmalıdırlar. Onlar gəlirlər o prosesdə köməkli gəlirlər. Ona görə bu 3-3 dənə şeyi də bu millət istəyir ki bu bütün dəhlişi danışa. Bunun bəs son bu Azəri Freedom'da bir iki də gedən bəzi dostların danışığından bu iş tək inşallah maşallah ilə olmaz. Mən belə düşünürəm ki, elə bir gələn ki, bunu nə cür başlamaq, nə cür aparmaq və nə cür sübata çatdırmaq, bu mərmuz olmalıdır insanlara. Bizim xüsusilə bu elitə təbəqə ki, durub kənarda nizarət eləyir, kərvanın gəlib getməyinə. Şuğludur, oturubdur, kərvana baxır, kərvan gəlir, gedir. Bunun heç bir dəxaləti yoxdur prosesdə. Və bu böyük qismidir. Toplumun böyük qismidir. Mən düşünürəm ki, bu mövzu bəlkə o mütəxəssislər gələrlər, çıxarlar, bunu açıqlayarlar. Mən diqqətimi çəkəni deyirəm ki, bu nəhayət həmin biz dediyimiz bir sabit və demokratik bir sistemə çatmağın məncə yoludur. Onun üçün məncə bunun biz həm millət olaraq, həm bütün siyasətçilər olaraq, Azərbaycanın yəni elitəsi olaraq, bunlar mənim fikrimcə bu heydərizm gətirən kültür, dünya görüşün baxışından uzaqlaşmalıdır millət olaraq. Və bu 30 ildə olan bütün siyasət dəyərlərdən uzaqlaşmalıdır. Yeni bir məfkurə araya qoymaq lazımdır. Bunun ətrafında bu millət toplaşacaq. Mən elə düşünürəm. Çünki Bahus 88-ci ildə Azərbaycanda proses başlandı. Bu millət gəldi, bu prosesi dəstəklədi. Bütün qanı ilə, canı ilə, malı ilə, sərvəti ilə. Həmin bu pəhlivanlar işi çıxartdılar Azərbaycan siyasətinin bu millət çiynində. Bu millət başladı buna aşık oldu. Bu aşık
olan millətə bu məşuq xəyanət elədi. Biz bu xəyanət olandan sonra bu millət baş inanmır. Siz burada bütün variantları açıqlayıbsınız Azərbaycan Freedom'da. Tabi bir şey qalmıyor ki, bir düşünən bir adam, 3 qranıq düşünən adam olsa tərpənər. Azərbaycan milləti bizdə bir cürdür, cəmaat özləri də bir-birinə, bunlar nəticəyə qəzavət edirlər. Bizim millət kimi dəyərli millət yoxdur. Amma necə olur bu dəyərli, bu qeyrətli millət? Buna təcavüz olur, hətta namusuna təcavüz olur, bundan səs çıxmır. Məsələn, bilirsiniz, bizlərdə, yəni Azərbaycanlılar olaraq, bizim bir adam, məsələn, anamızı söhsə, bu cərək, bu bir dəfənlik həll olar. Nəzir olur, bir toplum olaraq bunun anasına da təcavüz olur, xanımına da təcavüz olur, özünə də təcavüz olur, belə səs çıxmıyor. Niyə? Bu, böyük sualdır. Mənim nəzərimə, bu aşıq olub buna məşhur xəyanət elədi. Adlarım da yazım, deyim bir bəbir. Fərq eləməz, onlar ki, hakimiyyətdə çıxdılar, onlar ki, hakimiyyətin müxalifəti orada. Hamısı xəyanət elədi. Xəyanət olanda millət bir cürdür, fərdi psixolojiyədə bir cürdür. Mən inandığım adam mənə xəyanət eləyəndə mən yerimdən dura bilməyəm. Amma mənim düşmənim mənə xəyanət eləsə, zülüm eləsə, mən duruyam ayağa, çəm gəzirəm ki, onu yerə vuram. Bu, toplumun da psixologiyası belədir. Ələn bir dənə Qurban Məmmədov çıxıb, məsələn, çox adam deyirdi ki, birinci bir ildə deyirdilər ki, Qurban bəy, biz bunları bilirik, bizə yol görsət, neyiniyək, hara gedir? Yaxı, yolu da tapıbdır Qurban bəy, hətta təşkilatı da vırıbdır. Axeyni qurubdur, get də, bəni getməyirsən axeyi. O cürdən o şair mənə dedi ki, Babəş bəy tikrarlığa yol verin. Mən tikrarlığa yol vermedim, mən faktla danışanda məcburam gedəm gən o faktla. Tikrar bir inanasıdır, bəzən tikrar eləmək lazımdır mütləq. O faktın üstünə getməliyəm, mən neyinim ki, faktın içində Neymət Fənavov var, Pəna Hüseynov var, Etibar Məmmədov var, Əbülfəz Elçi bəy vardı, kimdir, neyinim vardı içində? Mən məcburam onun üstünə gedəm. Gedib Serkesiyanla Koçaryanı sənə misal gətirməyəcəm ki. Mən belə düşünürəm ki, bizim millət çünki öcür xəyanət gördü, heç kimə inanmır. Bu inamı bərpa etmək lazımdır. Bunu bərpa etmək üçün də Bəy, mən bir cür düşünəm ki, yeni bir platforma qabağa qoymaq lazımdır. İqtisadiyyatda, incəsənətdə, dində, əxlaqda, bütün münasibətləri qoyacaqsan ortaya, mən mənzurum, sizi deyəndə mənzurum millət olaraq da, ya bu siyasilər ki vardı, bunlara deyirəm bu sözü. Ortaya qoyacaq, bax, o 30 ildən də ayrılmaq lazımdır. Heydərizmidən də lan, o heydərizmi nə üçün deyir, siz birdən deyəsiniz ki, bu nə üçün heydərizmidən deyir, ayrı, bu millət heydərizmidən əzri, nə heydərizmi deyirəm, aha, bu da sualdır. Ona görə deyirəm ki, bizim millət heydərizmidən dəydici təpikdən yerə yıxılıbsa, indi istəyir başlayıb, dura, bunda yıxılmış adamda bir psixolojiya yaranır, Ego, özünə aşıq olmaq, mən onu dedim də, mən filan. Məsələn, çıxır o, məsələn, o blogger, nə bu blogger, nə məhvumudur, çıxıb aralığa. Bir dərə kamerad da düyməni bas danışını, deyirdi ki, o axşam pazlayacam Qurban bəy. Mənim söhbətim Qurban bəydə, bu yanaşmadır, bu heydərizmidir. Sən millət olaraq, toplum olaraq, biz hərəmiz öz növbətimizdə, öz məsələmizə, milli siyasi mənafiyyimizə belə yaraşıyor. Bu heydərizmidir. Mən deyirəm ki, belə yanaşma, bir dəqiqə səbr elə, bir dəqiqə qulaq az. Bu heydərim, qal, bir an 30 il tərəf var, bunu bıraq, bunun nəticəsi 20% Qarabağın getmək. Göz qabandadır. Bunu böyütmə, bunu şişirtmə. Bu nəticəsini verdi o siyasət.
Çünki bu biz nə qədər bunlara söykənəcək? Bax, bu əxlaq heydərizmə söykənək. Bu əxlaq özümüzü allatmağa, güya ki, bu pəhlivanlar idilər. Biz o mərkəzə gəlib yığışmayacaq. Onun üçün Azərbaycan siyasətində bu millət demokratik bir sistemi yaşamaq üçün gərək o prosesə yeni manifest yazıla bütün sahədə. Ondan bu mərdum görəcək ki, bu cəmaat görəcək ki, bu toplum görəcək ki, bu yeni bir figur vardı, yeni bir təfəkkür arada vardı. Bunun da əlacı odur ki, o birisi şeylərin hamısından qopmaq lazımdır. Çünki biz, həmin bu seçkiyə gedənlər yoxdur, bunlar özlərin o Karuskanı nə qəd o müsahibə aparanda deyib belə-belə qaşarlıya aşıq danışa 30 dəfə bundan məşğul ola. Bunun beyni, bəy, sovet təfəkkürü beynidir. Sovet təfəkkürü gedəndə politbüro heç kimin fikri getməsin. Azərbaycanda Sovet imperiyasının apardığı siyasətin əsirləri olan bir millət. Bu adam onun nümayəndəsidir. Yəni bu təfəkkürdən seçkiyə yanaşır. Siyasət... Əlbəttə, dərd orasındadır ki, o Sovet təfəkkürünü görməyənlər, Sovet quruluşunu görməyən biz o gənclər də bu oyunda şıdırıq oynayırlar. Yəni, mənim deməyim odur ki, biz, məsələn, mənə həmişə o demokrasi kəlmələrdir, nə bu polarizmdir, onun əleyhinə mən hərdən danışıram, amma mən onu o qaydada onun üçün danışıram ki, onu biz qurmamışıq, nə cürdür? Misal, iki dənə misal gətirəcəm, bəy, bax, Türkiyədə Osmanlı İmperatorluğu yıxılır. Elədir, Osmanlı İmperatorluğu yıxılır. Yerində kim durur? Atatürk. Hə? Atatürk deyilir. Atatürk birinci iqtidarlı bir hakimiyyət yaradır. Öz dostum mostunu da əzib basır. Türkiyəni nəzat vermək üçün. Yeddi düşmənin yaxasından canını qutarmaq üçün. Hə? Neynədi? Ondan sonra gətirdi, islahat keçdi. İqtidarı oturdurdu yerində. İslahat keçdi. Mən Türkiyədə də getmişəm, Almanda da yaşayıram. Türkiyə 1000 dəfə Almaniyadan demokratik ölkədir. Onu mən deyirəm, mən gözümlə, mən biləyəm demokrasi yanına mənə. İndi gör nə olur. Niyə o iş gördü? O adam baş işləyirdi. O adamın yaxşı məşvərətçiləri var idi. Elçibə gəldi hakimiyyətə. Mənim yanımda da onun bir danışığında. Dedi ki, biz bığda şəcək, hətta Erməniyə də bığda verəcəyik. Romantizmlə yaşamaq. Nə üçün? Nə əsasa dayanıysan? Erməni dostundur, dostundur. Erməni sənə hücum eləyib, eləyibdir. Dünya siyasəti bunu görsədir. Dünyada gedən proseslər bunu görsədir. Bu nə anlayışdır? Hə. Ona görə mən demokrasiyadan danışmayam. Mən deyirəm ki, hakimiyyət yaratmaq lazımdır. Dövlət yaratmaq lazımdır. Dövlətçilik olmalıdır bu millətin. Hələ, iki növrədə dövlət olmalıdır. Yəni, bu dövlətçiliyi yaratmaq üçün araya yeni bir şey qurmaq lazımdır. Biz bu qədəmləri ata bilsək, o zaman məncə həmin o giro gedənə ki, 600 min bir həftədə baxır, bizə də bu mənim fikrimdir, bilməyəm. Bu gedən son proseslərdən bu nəticəyə çatmışam. Qurban bəy, bu qədər. Məncə sizin telefonlarınıza mən girmək istəmirəm, çünki elə təribən bir saat bizim vaxtımız soğuşdu. Mən izazə versəm, bəyək başladığım fikri tamamlayaram. Birdən fikrin olsa, barədə deyərsən, ayrılarıq. Əslən, vətəndər deyər, dostlar, diqqətlə qulaq alsın. Bu sual çox vacibdir. Hamını narahat edir ki, 9-unda neynəmək istəyirsiniz? Adam gəlməsə nə olacaq? Bayaq dedim mən, adam gəlməsə heç nə olası deyil. Siyasət təkbətək oyun deyil. Bu güləş deyil, boks deyil. Dəfələrlə bunu təkrarlayıram. Burada mənim funksiyam doğru olanları xalqa çatdırmaqdır. Doğru bildiklərimiz də deməkdir. Siz mənim bu dediklərimi doğru hesab edib, ona
maddi və mənəvi dəstək verəcəksinizsə, mənim planlaşdırdığım şey nəticə verəcək. Yox, əgər maddi və mənəvi dəstək verməyəcəksinizsə, bir iş də olmayacaq, istəyirəm. Yəni, siyasət budur. Burada iki dəfə ki, dörd eləyər. Mən bu şeyləri açıq aparıram. Mənim gizlə heç bir söhbətim adım yoxdur. Nə arxada kimlərinizə iş görürəm, qətiyyən. Nəyimiz var ortadadır. Onu bilin. Bayaq mən dedim ki, mən konkret olaraq hakimiyyət davası eləmirəm deyə, şəxsi hakimiyyət, şəxsi marağımı güdmürəm deyə. Adam, yığım, nə bilim, adamlara tanıyım, neyim? Təbii ki, müəyyən adamları əlaqəmiz var, tanıyırıq, bilirik, nə var, nə yox, kim, neyini. Bəzi məşəhədə məlumatımız var. Onsuz da mümkün deyil bu, amma yəni, bayaq babək bənin dediyi kimi, 50 min adam, 5 min adam, 100 adam ki, ad-bad bilək, ayın 9-da çıxısına küçüyə, yox. Bayaq dedim mən, bugünə qədər siyasi mübarizələrdə tədbiq olunmayan və siyasi mübarizə belə elminə məlum olmayan bir metod mən tədbiq eləmişəm. Deyə bilərsiniz, indi bu özündən niyə kişi danışır belə bu yeni bir metod? Hardan çıxır yeni metod? Bu yeni metod əslində baxsanız yeni texnologiya ilə bağlıdır, dostlar. Bu mənim özümün kəşfim deyil. Yəni, məsələn, bir 100 il bundan qabaq təbliğat deyəndə biz o Leylin vaxtda listovka deyirdilər, əldə yazı yapışda divarlara. Ya 30 il bundan qabaq biz özümüz də, mən Sabahbaxta da bu şey başlamışdım ilk dəfə, divarlara ayrı-ayrı kağız yazıb yapışdırırdıq, bazara atırdıq, paylayırdıq, bu gün Bakıda da o şeylər edirik, avtobuslarda, ictimai yerlərdə, qəzetlərdə, məqalələrlə, zadla belə edirik. İndi artıq internet var, internet televiziyası var. Elə bir texnoloji imkan yaranıbdır ki, bu texnoloji imkanlara uyğun da yeni siyasi mübarizə metodlar çıxıb ortalığa. Misal üçün, mən çıxmışam uca bir dağın təpəsindən, kəndə qışqırıram ki, ay cəmahat, canavarlar kəndə hücum edir. Ay cəmahat, ay kəndə hücum edirmi qışqırırım da belə, kəndin başından. Kətdə heç yəs tanımıram. Tanımaq ehtiyacım da yoxdur. Mən qonşu kətdən gəlmişəm. Bizim kənddən yuxarıda payız kəndi var. Buradan da sağlı verir payızları. Cəhirdən gedirəm payıza. O da bu yaxşı bir payız beşəsində bulaq var orada. Gedirəm orada bir dincəlməyə. Birdən görürəm ki, bir ay sürüsü payız kəndinə hücum edir. Tez çıxıram orada çalxanqaların üstünə. Oradan qışqırıram. Ay payız cəmatı. Aylar hücum elədi kəndi. Mən payızda heç kəsi tanımıram. Şəxsi adam yoxdur orada. Qışqırıram. Cəmaat eşidir məni. Cəmaat eşidir. Təhlükədən özlərini qorumaq istəyənlər mütləq əllərinə yaba, silah, ot fəngi alıb çıxacaqlar kəndin qırağına ki, aylarına vuruşsunlar. Çıxıb baxacaqlar ki, mən doğru deyirəm, yalan deyirəm. Ola bizim kətdə mənim səsimdən kimsə mənə tanısın, desinlər ki, o Cəlal müəllimin oğuldu. Onun bir anası vardı, Seyid qızı Gülüsüm. O yalan danışmaz. Yəqin ki, aylar gəlirdi orada. Tez onu silahı gönlü çıxaq işe. Babək bəy, kəndin cəmatının hamısının qeyriyyəti namusu varsa, qeyriyyəti və namuslular, kişilər, cəsarətlilər, hamı çıxacaq o aylarına vuruşmağa. Çünki mən təhlükəni bildirdim sadəcə olaraq. Təşkilatçılığı, hərəkəti cəmat öz edir. Bu günləri mənim apardığım iş budur. Çox adam deyir, adam çıxmasa nə olacaq? Adam çıxmasa aylar payız cəmatını yiyəcək heç bir şey. Nə olacaq ki? Heç nə olacaq deyil. Buyurun. Mənim münasibətimi sizin irəli ötürdüyünüz məsələyə deməmişəm ki, mən icazə versiniz deyim münasibətimi. Buyurun da, dedim o ki, bıraxmadım ki, mən deyim sözü de sonra ayrılaq. Qurban bəy aktiv baykotun tərəfdarı olduğu üçün iki şey yetirmək istəyir sənə. İki şey. Bu mənim qənaətim də, dostlar. Mən fantaziyalarla yaşamayam, özümə bir keçmişlə falan. Qurban bəy deyir, əgər sən istəyirsən ki, tabiçilikdə yaşamayasan. Əgər istəyirsən ki, sənin istiqlalın ola. Sənin əgər istiqlal tələb etməyəcəksənsə,
sənə o tabe olduğun siyasetçi ve o siyasetçiler ya devletler senin istiklal meydanında at çapacaklar. Qurban bəy ötürdücü irəli, ötürdücü siyasetin 9 fevral mahiyyəti budur. Sən dözəcəksən isə döz günə, qalar öbürsü 9 fevrala. Yazda dözəcəksən, vaxtı vardı, gene öbürsü fevrala. Söhbət bundan gedir. Sən tabiyyətçilik səndə ruhu, təfəkkür olarsa, sənin siyasətin də tabiyyətçilik olacaq. Yəni, onun siyasəti dəyişəndə, səndə də siyasət dəyişəcək. Onda iqtisadiyyat dəyişəndə, sən, çünki odur sənə təsmin tutan, çünki səndə istiqlal yoxdur ki. Sən istiqlal meydanı qəbz eləməyibsən ki, sən istiqlal meydanında durubsan kənarda, o karvana bir cür baxarlar, gəlib getməyinə baxar. Biz uşaqlığımıza baxmışam mən. Sən karvana baxacaqsan, nizare edirsən və bundan kef eləyirsən, bundan ləzzət aparırsan, Qurban bəyin sürdüyü əlindən gələn və düzgünü, yəni siyasət baxımından, elmi baxımından, tarix baxımından, şəxsi özü öz adından olaraq bu prosesdə ən düzgün təsvir tutubdur, doğru qərar veribdir, sizi də dəvət edir. Əgər siz fevralın, məsələn, ikisində, üçündə Azəri Freedom'a minlərlə adam telefon açacaqsa, onun qalan tədbiri də adamlar vardır ki, o tədbirlərə bir fikir qılan. Mənim deməyim bu qədər. Qurban bəyə təşəkkür eləyirəm. Bütün izləyicilərdən də təşəkkür eləyirəm. Gecəniz xeyirə qalsın, Qurban bəyə. Eşq olsun, təşəkkürlər. Sağ olun.